Salam, hörmətli və dəyərli kanalımızın izləyiciləri, bugün sizlere təqdim edəcəyimiz ev Xırdalan dairəsinin yaxınlarında yerləşir, sakit küçələrin birində deyə zəhmət olmasa videomuzun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala bilərsiniz. Baxın, hal-hazırda olduğumuz isə evin pləkəndi, 2 mərtəbədən ibarət 3 otaqlı tam təmirli bir həyət evidir. Qaz su işıq daimidir, kombi xətti də çəkilir. Baxın, burada yerləşir podvalı, artıq əşyaların yerləşdirmək üçün quraşdırıb. Burada yerləşir birinci mərtəbədə olan sanitar qovşağı, lazım olan bütün avadanlıqları quraşdırılıb. Pləkənin altında isə indi artıq əşyaların yerləşdirmək üçün belə bir yeri var. Deməli, birinci mərtəbədə yerləşir mətbəx və sanitar qovşağı. Baxın, belə bir geniş mətbəxi var. Rahatlıqla stol-stolu divana yerləşə biləcək genişlikdədir. Onu da nəzərinizə çatdırım ki, mərtəbələr arası monolit betondur. Pilyəkən də betondur. Qalxaq indi ikinci mərtəbəyə. Baxın, bura ikinci mərtəbənin dəhlizidir. Dəhlizinə də radiatorları quraşdırılıb. Deməli, burada yerləşir birinci yataq otağı. Ev sahibi hal-hazırda bu yataq otağından istifadə eləmir. Burada da əlavə bir şkaf yerləşir. Deməli, bura isə evin qonaq otağıdır. Qonaq otağından ikinci mərtəbədə olan sanitar qovşağına girişi var. Burada isə yerləşir ikinci yataq otağı, yəni ümumilikdə 3 otaq, 2 sanitar qovşağı və 1 mətbəxdən ibarətdir. Qaz su işıq daimidir, kombi xətti də çəkilib Xırdalan dairəsinin yaxınlığında sakit küçələrin birində yerləşir. Qiyməti isə 45 min manatdır. Real 6-ya cüzi endirimdə olacaq. Belə dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonuna açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bu və ya digər evlər haqqında məlumat almaq istəyirsinizsə, videonun aşağısındakı nömrələrə əlaqə saxlamağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.